Gündem. Bugün sizə düşmənin qorxulu rüyasına çevrilən Azərbaycanın ən güclü xüsusi təyinatlı dəstələrindən danışacağım. Elə ilk olaraq Dövlət Sərhəd Xidmətinin Çevik Hərəkat Dəstəsi. Çevik Hərəkat Xidmətinin vəzifələri narkotik vasitələrin, partlayıcı maddələr, odlu silah və döyüş sursatının dövlət sərhədlərindən hər hansı bir yolla keçirilməsinin qarşısının alınmasını təmin edir. Dövlət sərhədinin mühafizəsi ilə əlaqədar əməliyyat axtarış, kəşfiyyat və əks kəşfiyyat fəaliyyətini həyata keçirilir. Həmçinin vətən müharibəsində və sərhədlərimizin qorunmasında Dövlət Sərhəd Xidmətinin müstəsna rolu var. Növbəti isə daxili qoşunların xüsusi təyinatlı dəstələridir. Ümumi olaraq daxili qoşunların 9 xüsusi təyinatlı dəstəsi mövcuddur. Şahin xüsusi təyinatlı dəstəsi də onlardan biridir. Şahin xüsusi təyinatlı dəstəsinin hərbi qulluqçuları vətən müharibəsi zamanı Murovdağ istiqamətində gedən döyüşlərdə savaşmışdır. Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələri. Bu xüsusi təyinatlı qüvvələrin formalaşmasında 1-ci Qarabağ müharibəsi iştirakçısı olmuş zabit və gizillər iştirak ediblər. 2-ci Qarabağ müharibəsi zamanı xüsusi təyinatlı qüvvələrin şəxsi heyəti Cəbrail şəhərini və ətrafdakı 9 kəndi işğaldan azad etmişdi. Müharibədəki taktiki qələbələrin bir çoxu, xüsusilə də Şuşa əməliyyatında xüsusi təyinatlı qüvvələrin xidməti müstəsnadır. Azərbaycan Dəniz Piyadaları və ya Dəniz Piyada Taboru. Azərbaycan Respublikası hərbi dəniz qüvvələrinin hərbi hissəsidir. Azərbaycan hərbi dəniz qüvvələrinin desant hücumu döyüş əməliyyatlarında xidmət edir. Hərbi dəniz qüvvələri də 2-ci Qarabağ müharibəsində iştirak etmişdir. Dövlət Təhlükəsizlik Xidmətinin Qartal xüsusi təyinatlı dəstəsi. Bu dəstə xarici xüsusi xidmət orqanlarının ayrı-ayrı şəxslərin Azərbaycan Respublikasının müstəqilliyinə, suverenliyinə, ərazi bütövlüyünə, konstitusiya quruluşuna, eləcə də milli maraqlarına zərər vura biləcək kəşfiyyat, terror təxribat və s. pozuculuq əməllərinə qarşı istintaq tədbirləri həyata keçirir. Xarici kəşfiyyat xidmətinə tabi olan ən gizli xüsusi bölmə isə Yarasa xüsusi təyinatlı dəstəsidir. Yarasa xüsusi təyinatlı dəstə Azərbaycan ordusunun elit və ən gizli xüsusi bölməsi hesab olunur. Azərbaycan xüsusi təyinatlıları ümumilikdə Türkiyə, Pakistan və digər ölkələrin hərbi akademiyalarında təhsil alırlar. Yaşasın Azərbaycan ordusu!